Salam yoldaşlar, bu mövzuda biz modul ve irrasional tənliklere baxırıq. Zövq baxımından kifayet kadar maraqlı tənliklerdir. Zövq baxımından ne olursun, zövqünüzə qalıb. Gəlin başlayaq ən sadəsindən. Modulun içərisindəki bir ifadə bərabərdir 0. Təbii ki, bu tənliyi həll etməyin standart bir dənə geçişat var. Ne inəcəksən? Modulun içindeki ifadəni aparıb sıfıra bərabərləşdirəcəksən. Çünki sıfırın modulu bircə sıfırdır. Aha, modulun içindeki ifadəni sıfıra bərabərləşdirirsən. Bitti, getdi. Yəni, F-daki modulda deyək ki, 2, 2, 2, 6 bərabərdir 0. Nəyin modulu 0'dır, qardaş? Elə sıfırın modulu 0'dır. 2x bərabərdir 6, x bərabərdir 3. Məncə standart bir şey. Amma yox, modulun içərisindəki bir ifadə hər hansı bir ədədə bərabərdirsə, təbii ki, modul mənfi ədədə bərabər ola bilməz. Demək ki, nəymiş? Əgər modul bir ədədə bərabərdirsə, ədəd ya 0 olmalıdır, ya da müsbət ədəd. Onda da bu tənliyi iki cür həll edir. İki cür deyəndə iki hissədən ibarət olur. Hansı ədədlərin modulu aya olar? Yəni bir dəfə onun müsbətinə bərabərləşdiririk, müsbət aya. Müsbət aya bir dəfə də onun mənfisinə. Qardaş, bu a mənfi ola bilməz ha. Modulu mənfiyə bərabər ola bilmir. Məsələn, standart bir dənə nümunə. Modulda deyək ki, elə 2, 2, 2, 6-dan başlamışıq. Bərabərdir 3. Mənfi 3 olsa heç tənliyin həlli yoxdur, boş çoxluq. Ta ki 3. Nəyin modulu 3-dür? 3-ün modulu 3-dür. Bunun içindəki 3 olsa modulun 3 çıxar. Deməli 2x bərabərdir 9, x bərabərdir 4, onda 5. Bir də mənfi 3-ün modulu 3-dür. Mənfi 6-ın 3-ün üstünə yəldim, müsbət 3, 3-ü 2-yə böldüm, 1, onda 5. Bu tənliyin 2 dənə kökü var. 4-dəm, onda 5-dən, 1, onda 5. Modul ədədə bərabərdir. Ola bilər ki, bir ifadənin modulu bərabər olsun başqa bir ifadənin moduluna. Burada iki versiya var. Ya bunlar bir-birinə bərabərdir, ya da biri o birinin əksidir. Nümunə göstərirəm. Modulda 2, 2, 2, 6 nəsə sevdim. Bərabərdir modulda x üstə yer, x çıx 6. 2, 2, 2, 6-nın modulu 2, 2, 6-nın moduna bərabərdirsə, tutaq ki, o da 5-dir, bu da 5-dir. Deməli, bir-birinə bərabərdir. Atdım bu yana, x oldu 0. Amma ola bilər ki, 2, 2, 2, 6, 5-dir, 2, 2, 6, mənfi 5-dir. Deməli, biri o birinin əksidir, amma modulları yenə eyni şey olur axı. Bir dəfə də birin o birinin əksinə bərabərləşdirirsən, 3x bərabərdir 12, x bərabərdir 4. Mən məsələn 5 dedim də, 18 də ola bilər, 2 də ola bilər və s. Bir modulun, o bir modula bərabərdir. Bunun hər tərəfin kvartı üstətməklə də həll edirlər, amma məncə bu daha yaxşıdır. İndi ən pis olan halı ifadəyə bir neçə modul daxil olduğu hal. Tutaq ki, bir dənə modulda ifadə, üstəyəl başqa bir modulda ifadə, bərabərdir başqa bir modulda ifadə və ya üstəyəl bir ədəd və s. Burada bir dənə maraqlı situasiya var ki, ola bilər ki, misalın forması elə verilsin, həmin anda onu kvarta yüksətmək, bir dəfə mənfə, bir dəfə müsbət kimi açmaq, dəyişəni əvəz etmək, ya həndəsi üsulu tətbiq etmək, o da hər misalda rahat olmur, hər misalda uyğun olmur. Yəni ki, başqa üsulla da həll edə bilək, ola bilsin. Amma biz standart gedişlərdən danışırıq və mən sizə qarşınıza çıxacaq ən qarışıq modul tipini göstərirəm. Bu məncə bizə bəs eləyəcək. Yəni başqa bir qeyri-adi bir şeyimiz yoxdur. Ümumiyyətlə modul daxil olan ifadələrdə baxın, bu çox önəmli bir şeydir. Modul daxil olan ifadələrdə istəyir bərabərsizliyi olsun, istəyir tənliyi olsun. Ən pis vəziyyətdə qalanda da ağlımıza heç nə gəlməyəndə modulu bir dəfə müsbət kimi açırsan, yəni oldu modul tutulub işləyirsən, bir dəfə də mənfi kimi açırsan. Sadəcə modulun içindəki müsbətdirsə müsbət kimi açıla bilər. Modulun içindəki mənfidirsə mənfi kimi açıla bilər. Ona görə ən axırda baxırsan, sənin cavabların modulu müsbət, məsələn, müsbət kimi açıb aldığın həll modulun içində müsbət edirmi? Mənfi kimi açıb aldığın həll modulun için mənfi edirmi? Edirsə o zaman bu misalın həllidir. Etmirsə həmin kökü götürmürsə. Nə demək istədiyimi misal üstündə izah eləyəcəm sizə. Tutaq ki, modulda 2 çıx 4, üstəyəl modulda 2 çıx 2, sadə şey göstərirəm. Bərabərdir modulda 2 çıx 6, üstəyəl 1. Və yəni şey. Deyirsən ki, məsələn, neyiniyim, bunu müsbət açım, mənfi açım, bəlkə elə yerdə bu müsbətdir, bu mənfidir, bu
mənfidir, yəni bəlkə bu müsbətdir, bu mənfidir, bu mənfidir ola bilsin, bu mənfidir, bu müsbətdir, bu da mənfidir, ya da üçü də mənfidir, ya da üçü də müsbətdir, bilmək olmur axı. Ona görə bunları sıfıra çevirən qiymətlərə baxırsan, məsələn bunu sıfıra çevirən qiymət 4-dür, bunu sıfıra çevirən qiymət 2-dir, bunu sıfıra çevirən qiymət 3-dür. Yəni sıfıra bərabərləşdirdim də 2 çıx 4-dür, 2 çıx 2-ni, 2 çıx 6-ni. Bir ifadə əgər mənfidən müsbətə keçirsə, müsbətdən mənfiyə keçirsə, əvvəl 0 olub sonra keçməlidir. Yəni 4-dür, 2-dür, 3-dür işarəni dəyişmə aralığıdır. Ona görə sən nə edirsən? 2, 3 və 4. 3 ədəd var, avtomatik 4 dənə interval var. Biz bu misalı 4 versiya üçün həll eləyəcəyik. 2-dən kiçik olan hal üçün, 2 ilə 3-ün arasında olan hal üçün, 3 ilə 4-ün arasında olan hal üçün, 4-dən böyük olan hal üçün. İndi birinci halla həll edəyəm. X ədədi 2-dən balacadır. Yəni 2-nin özünü də götürürəm. Bir problem olmaz. Yəni ümumiyyətlə 2-nin 3-ün 4-ün özün yerinə qoyub da yoxlamaq olar. 2-nin özündə 2-dən balacadırsa, bax 2-dən balaca şeylərdən 4 çıxanda mənfi edir, mənfi. Ona görə 2 çıxılsın 4, 4 çıxılsın x kimi açılır. 2-dən balaca şeylərdən 2 çıxanda mənfi edir yoxsa müsbət? 2-dən balaca şeylərdən 2 çıxanda təbii ki mənfi edir. O zaman o 2 çıx 2 yox, 2 çıx x kimi açılır. 2 çıx 6-da 2-dən balaca bir ədəd, məsələn 1, o da mənfi edir. O zaman bu da 6 çıx 2 x kimi açılır, üst deyəli 1. Oturub bunu həll edirəm. Amma sənin buradan aldığın cavab bu şərtə ödəməlidir. Çünki sən bu modulu belə açmağın səbəbi bu aralıqda danışdığındandır. Yəni, axırdakı cavabın bu aralığa düşməlidir. Düşməsə cavab deyil. Otururam, həll edirəm, nə olur? Mənfi x, mənfi 6 çıxılsın, 2x bərabərdir, 7 çıxılsın, 2x. 2x-lər getdi, 6 bərabərdir, 7. Boy çoxluq. Yəni, bu tənliyin həlli yoxdur. Yəni, bu misalın cavabı. 2-nin özü bunu ödəyirmi? 2-nin özü də burada var idi, ödəsəydi alar. 2 ilə 3 arasında baxıram, məsələn, 2-dən böyük bərabərdir, x kiçik bərabərdir, 3. İndi 2-nin özünü burada da götürmüşdüm, burada da götürmüşdüm. Orada ciddi bir problem yaranmır. Əgər misalı ödəsə, cavabın içində olacaq. İndi bu aralığı da həll edir. 2 ilə 3 arasındakı ədədlərdən 4 çıxanda mənfi eləyir. O zaman 4 çıx x kimi açıldı. 2 ilə 3 arasında ədədlərdən 2 çıxanda nə eləyir? Müsbət edir. O zaman elə 2 çıxılsın 2 kimi açıldı. 2 ilə 3 arasında ədəd 2 onda 5 götürürəm. 2-yə vuranda 5, 6 çıxdım mənfi. O zaman 6 çıx 2 x üst deyəli 1. Buradakı x-lar gedir. Bura nə eləyir? 7 çıx 2 x. Bura nə olur? 4 çıxılsın 2, 2. 2 x bərabərdir 5, x bərabərdir 2 onda 5. Aha, 2 onda 5 bu misalı ödədi və 2 onda 5 bura daxildi. Əla, tənliyin bir kökünü tapdıq. 2 onda 5. İndi nə edirəm yoldaşlar? İndi gedirəm 3 ilə 4 arasında həll etməyə. 3-dən böyük x, kiçik 4. 3 ilə 4 arasında ədədlərdən 4 çıxanda mənfi eləyir, oldu 4 çıx x. 3 ilə 4 arasında ədədlərdən 2 çıxanda müsbət eləyir, oldu 2 çıx 2. 3 ilə 4 arasında ürəyin istəyən bir ədəd götür, mənim ürəyim 3 onda 5 istəyir. 2-ni 3 onda 5-ə vurub 6 çıxanda müsbət eləyir, 2, 2 çıx 6, üst deyəli 1. Bu olur bu tərəf x-lar gedəndə 2 bərabərdir 2, 2 çıx 5. 2x bərabərdir 7, x oldu 3 onda 5. Təsadüfdür ya, mən 3 onda 5 götürdüm, bu təsadüfdür. Mən onu 3 onda 4 götürsəydim, belə açacaqdım, cavab 3 onda 5 alınacaq. 3 onda 5 aldım, 3 onda 5 bura düşür, düşür, əla. Tənliyin köklərindən də 1, 3 onda 5, artıq ikinci kök tapdıq. Və son hal, 4-dən böyük olan hal. X böyük bərabərdir 4-dən. 4-dən böyük şeydən 4 çıxanda müsbət eləyir, 2 çıxanda müsbət eləyir, 2-yə vurub 6 çıxanda müsbət eləyir. Hamısı müsbət kimi açılır da. 1-i 2 çıx 4, 1-i 2 çıx 2, 1-i 2 2 çıx 6, düz götürdüm, üst deyəli 1. Bu tərəf olur 2 2 çıx 6 bərabərdir 2 2 çıx 5. Təbii ki, mənfi x, 2 x-lar gələndə mənfi 6, mənfi 5, bu da mümkün deyil. Bu halda da həll yoxdur. Demək ki, bu tənliyin 2 kökü var. 2 onda 5, 3 onda 5. Bitdi, getdi. Bunlar ayrı-ayrı hallar idi. Hər biri nə oldu? Hər biri birləşdi. Yəni, burada kök olmadı, burada kök olmadı. Birdən, məsələn, axırıncıda cavab 1 alsaydım, götürəcəkdim. Yox. Niyə? Çünki 4 müsbət sonsuzluğda 1-in nə ehtiyacım? Yəni, yoxdur da orada. Orada olmalıdır. Götürmə. Bitdi. Məncə, mən fikirləşəm ki, görə biləcəyiz, ən qarışıq tiplərdən biri budur. Dediyim kimi, pis vəziyyətdə qalanda bir dəfə mənfi və bir dəfə müsbət kimi açıb həll edə bilirik. İndi gəlirik çoxsunun, qorxutmaq istəmirəm,
11-ci sinifdə keçirilir. Bu irrasional tənliklər, bərabərsizliklərin 11-ci sinifdə keçirdiyinə əminəm. Tənliklər dəqiq yadıma gəlmir, proqramda neçə sinif idi. Deyəsən, o da 11 idi. İrrasional tənliklər. Tək dərəcəli irrasional tənliklərdən başlayaq, çünki bu asandır. Nə ola bilər? Tək dərəcədə, deməli, n tək. Tək dərəcədə kökün altında bir şey, başqa bir ədədə bərabərdirsə, yüksət qüvvətə otur, normal tənliyibə həll edir. Məsələn, 3-cü dərəcədən 2 çıx 2 bərabərdir 3. Kuba yüksəltdim, kök itdi, 3-ün kubu 27, x bərabərdir 29, bitdi getdi. İstəyir funksiya olsun, yenə həmin hərəkəti edirsən. Məsələn, n-ci dərəcədən f bərabərdir n-ci dərəcədən j. Götürürsən, f-i j-yə bərabərləşdirsən. Məsələn, 3-cü dərəcədən 2 çıx 2 bərabərdir 3-cü dərəcədən, deyək ki, x, məsələn, 2, 2 çıx 1. Kuba yüksəltdim, bu 2 çıx 2, bu da 2, 2 çıx 1. Oldu x bərabərdir mənfi 1. Yəni, kifayət qədər rahatdır tək dərəcəli tənliklərdə. Kökləri itirmək kifayət edir. Əslində, cüt dərəcəli ifadələrdə həll etmək dahiyana problem deyil. Lakin, cüt dərəcəli köklərdə belə bir problem var. Cüt dərəcəli kökün 6 hər zaman ya 0 olmalıdır, ya müsbət. Yəni, mənfi olmamalıdır. Yəni, kök 6 ifadəni axırda müsbət götürməsi. Məsələn, n-ci dərəcədən kök 6-da fx bərabərdir a. Qardaş, cüt dərəcəli kök 6 mənfiyə bərabər ola bilməz. Yəni, bu a ya 0-da, ya 0-dan böyükdür. 0-dan kiçikdirsə, tulla o yana. Yoxdur onun kökü, heç. Biz danışırıq cüt dərəcəli kökün müsbətə bərabər olduğu haldan. Müsbətə ya da 0-a. Nə edirsən? Qüvvətə yüksəltdin, fx bərabərdir a, a-nın üstü n. Bir yandan, artıq burada təyin oblastı sizcə ehtiyac var. Yəni, fx müsbətə də bərabərdirsə, kökün altındakı f avtomatik hər zaman müsbət deyil ki, nə ehtiyac var ki? Bir də f böyük bərabər 0-a həll etməyə ehtiyac yoxdur. Məsələn, 2 çıxılsın 2, bərabərdir 3. Mənfi 3 olanmaz. Kvadrata yüksəldirəm. 3-ün kvadrat 9. X bərabərdir 7. Yəni, 2 çıx 2 9-dursa, avtomatik 0-dan böyükdür. Bir də təyin oblastda. Deməli, ehtiyacımız yoxdur. Məsələn, kökün altında 4-cü dərəcədən x kvadratı çıx 5x yüksəlinsin. Belə deyək, 5 bərabərdir 1. Hər tərəfi 4-cü dərəcədən qüvvətə yüksəld. Bu kök getdi, qaldı x kvadrata çıx 5x üstəyəl 5, 1-in 4-cü qüvvət elə 1-dir. Gəl bunu 7 eləyim, asan da olsun. Atdım bura x kvadrata çıx 5x üstəyəl 6 bərabər 0. Daha bu şey 1-ə bərabərdirsə, bir də kök 6 böyük bərabərdir, 0 lazım deyil. Çünki 1-ə bərabərdir, avtomatik 0-dan böyük bərabərdir. Aha, toplayanda 5 vuranda 6, 2 və 3. Tənliyin köklərindən biri 2-dir, biri 3-dir. İki dənə kök bir-birinə bərabərdirsə, o zaman təyin oblast ağlında saxlamalısan. Məsələn, kökün altında f, n-ci dərəcədən, bərabərdir n-ci dərəcədən j-yə. Qüvvətə yüksəltdən f bərabərdir j, amma f böyük bərabər 0, j böyük bərabər 0-ı unutmursan. Və bunlar üçü də kəşməlidir. Məsələn, kökün altında 2 çıx 2, bərabər kökün altında 2, 2 çıx deyək ki, 7. Kvarta yüksəltdim, kök etdi, 2 çıx 2. Bunu kvarta yüksəltdim, oldu 2, 2 çıxılsın, 7. Attım bunu bura, x, o birisini bura attım, 5. 5-i yerinə qoy, burada 5, burada, yox, bura 3, burada 3, ödüyür. Heç bir kökün altı mənfi olmalı ki, olmadı. Deməli, tənliyin köküdür. Amma, məsələn, ola bilsin tənliyidə 6 dənə, 7 dənə kök tapdım. Bir-bir hamısını bura qoyub həll etməlisən, yox. Qıraqda nə həll edərsən? 2 çıx 2, böyük bərabərdir 0. 2, 2 çıx 7, böyük bərabərdir 0. Yəni, nə olmalıdır? Bu deyir ki, x böyük bərabərdir 2 olmalıdır. Bu deyir ki, x böyük bərabərdir 3, onda 5 olmalıdır. Yəni, həqiqətən də sənin 5 kökün 2-dən də böyüdür, 3, onda 5-dən də böyüdür. Yəni, dəyişənin mümkün qiymətlər çoxluğuna və ya başqa sözlə desək, təyin oblastına düşür deyə, bitdi getdi. Bu, bizim tənliyimizin köküdür. İndi işin ən son qismi və ən problemli qismi cüt dərəcəli kök
hansısa bir ifadəyə bərabərdir. Yəni n-ci dərəcədən fx bərabərdir rx. Yoldaşlar, ağlımıza gələn ilk şey budur. Qüvvətə yüksəltdiyi getdi. Hə, əla. Tamam. Amma burada bir önəmli məsələ var. Cüt dərəcənin, ümumiyyətlə sən ifadənin hər iki tərəfin cüt dərəcənin qüvvətə yüksəldiysənsə, hər iki tərəf sıfırdan böyük bərabər olmalıdır. Ona görə J-nin üstünə böyük bərabərdir sıfır şərtini qoyursan. Niyə F-ə bu şərti qoymuram? Çünki F də buna bərabərdir də, avtomatik ödənəcək də, bir də ondan oynamağa ehtiyac yoxdur. Məsələn, yenə ikinci dərəcənin kökdən danışıram. Deməli, çox böyük ədədlər götürdüm. Deməli, 2x belə deyək 3. Tamam, kvadrata yüksəld. 2 çıx. 2 bərabərdir 2x çıx 3-ün kvadratı. Amma unutma, xahiş edirəm, Allah xətirinə 2x çıx 3-ün böyük bərabər sıfırlığın unutma. Unutma. Bunu unutma. Yəni, bu tənliyi nə olursa olsun, bunun kökləri 1.5-dən böyük olmalıdır. Deyəcəksən, axı, bu da 2-dən böyük olmalıdır. Niyə 10 götürmədin? Nə inirəm? Onsuz da o buna bərabərdir. Ya, yox, götürməliyəm. Demək ki, bu buna bərabər olmalıdır. Bu da 1.5-dən böyükdür. Bəs eləyəcək də mən? Bəs eləyəcək. Onlar bir-birinə bərabər olmalıdır. Buna bərabər olan şey zaten 1.5-dən böyükdür. Çünki bu şeyin özü 1.5-dən böyükdür. Deməli, böyükdür. Tamam. Həll edək. Bunu həll edək. Özün həll edilə gör, həll edəcəksən. 2x çıx 3-ün kvadrat nədir? Müxtəsərə görə 4x kvadratı çıx 12x deyil 9. 2 çıx 2-nin kvadratı, yox, kvadrat nə elə özü. Olur 4x kvadratı 12x-dən çıx 13x üstəyənsin 11 bərabər 0. Bunu bir yetinə həll eləmək olar. Bunu həll eləmək olar. Bunu bir yetinə toplayanda 4-də 13, vuranda 4-də 11. Allah bilir nədir. Diskriminatla həll edirəm. 13-ün kvadratı çıx 4 AC. 4 vur, 4 vur 11. 162 H deyə bu. 0-dan kiçikdir. Bu tənliyin kökü yoxdur. Bu tənliyin kökü yoxdur. Amma ümumi həll bu qaydada. Diskriminatı mənfi olduğundan bu tənliyin heç kökü yoxdur. Yəni, cüt dərəcəli kök halda hansısa bir ifadəyə bərabərdirsə, deməli, neyin əməlisən? Kök altın da böyük bərabərliyin hər dəfə özün üçün yoxlar. Yəni, 2 çıx 2 böyük bərabərdir sıfırda. Yes. Amma ilk baxışdan necə görsənir? 2 çıxılsın ki, 2 çıx 3-ün kvadratına bərabər deyil. Əgər belə deyək də, 2x çıxılsın, 3-ün kvadratı da hər zaman ya 0-dır, ya da 0-dan böyükdür, ya avtomatik kök altının təyin olması da ödənir. Bitdi ki. Məncə, mənim fikrimcə, rastlaşa biləcəyimiz ən problemli yer budur. Bir də belə bir şeydən danışmaq istəyirəm. Buna alma boyda qeyd yazıram. Qeyd yazıram, çünki çox zaman işimizə yarayır. Yoldaşlar, kökün altındakı kvadrat modul x kimi çıxır. Bax, bu bir nə deyir? Eynilik. Və bu can qurtaran eynilikdir. Bu hər zaman ağlınızda qalsın. Yəni, hansısa misalda kök altında x kvadratı varsa, təbii ki, o modul x-dir. Sən bunu bilirsən də, cüt dərəcədən kök alma qaydasıdır. Amma modul x olan yerlərə kök altında x-in kvadratı yaza bilərsən. Bunu nəyə görə deyirəm? Belə bir misal yazıram sizə. Yazıram ki, məsələn, 2 çıxılsın, deməli, 2-nin kvadratı çıxılsın, deyək ki, 3 dənə x, 3 dənə modulda x çıx 2, üstəyənsin 2 bərabər 0. Burada çaşıb qalırlar çox zaman, bilmirlər necə həll edir. Amma axı sən bilirsən, x çıxılsın 2-nin kvadratı ilə, deməli, dəyən diqqət yetirək, bəli, modul x kök altında x çıxılsın 2-nin kvadratıdır. İndi burada hər tərəfi kvadrata yüksəldənə nə olur? Elə x kvadratı ilə modul x-in kvadratıdır. Eyni şeydir. Yəni, x-in kvadratı ilə modul x-in kvadratı eyni şeydir. O zaman sən 2 çıxılsın 2-nin kvadratının əvəzinə modulda 2 çıxılsın 2-nin kvadratını yazarsan. Bu birisi zaten modulda 2 çıxılsın 2 idi. Bundan heç kimin işi yoxdur. Və modulda 2 çıx 2-yə t desən,
dəyişənə əvəz etmə üsulu t kvadratı çıx 3t üstəyəl 2 bərabərdir 0. Oldu adi kvadratı təli. Toplayanda 3 vuranda 2 ilə ədədlər hansıdır? Vyətə görə 2 ilə 1-dir. Hə? Misal bitdimi? Yox. Çünki sən t-ni tapıbsan. Hələ bundan sonra x tapmalısın. Mən nəyə t demişdim? Modulda x çıx 2-yə. Bunu bir dəfə 2-yə bərabərləşdirirəm. Bir dəfə də 1-ə bərabərləşdirirəm. Ən birinci bu dərsdə başladığımız ən birinci qayda. Modul 2-dir. Nələrin modulu 2-dir? Ya 2-nin, ya mənfi 2-nin. Nələrin modulu 1-dir? Ya 1-in, ya da mənfi 1. Otururam, 4 dənə tənliyi həll edirəm. Məsələn, 2-ni atdım bura, 1 oldu 4. O mənfi 2-ni atdım ora, bu oldu 0. 1-in üstünə 2 gəldim, 3. Bir də mənfi 1 üstünə 2 gəldim, 1. Tənliyin 4 dənə həlli var. Bizim rastlaşa biləcəyimiz bütün hallar, demək olar ki, hamısı burada təqdim olunub. Bundan sonra gələcək hallara biz nə edə bilərik? Ya qrafikləri çəkib həll eləyəcəyik, ya dəyişən əvəz edilməsi üsulunu həll eləyəcəyik. Yəni, ən təməl anlayışlar bunlardır. Ən qarışıq misallar bu tipli misallardır. Bunları özünüzün müstəqil təzədən həll edin, videoya baxın, yoxlayın. Sağ olun.